Herkese salam, hər vaxtınız xeyirli olsun. Gözəl bir axşam çağında, may vaxtında mənim Maygülü anamla birlikdə. Nə? Maygülü, yəni mayın Tanrı gülü. sen bana Maygül'ü niye deyirsən mənə? O sözümü sen mənə bilirsən Maygül'ü anam. Adam mayda mayın gülü olur, ağ rəngli gül var, may gülü. Yəni sən məncə may gülüsən. Dünən mayın çiçeğiydi, nerede Maygül'ü anam. Dünən anam olsa bir anda da gələ Maygül'ü deyəsən. Sen Maygül'ü söyüş diye, deyirlər Maygül'e. Anam, mən səni əzizlədim. Eləməz deməzsin, sözümü dedi, görüm nə deyirsən Anam deyir. hər birinizin qəlbinə xitab eləməyi bacarır. Xatırlat nədir? Ana, sakit qal, sadəcə belə gülümsə. Sen semsi qabaqdan mənə dinlə, mən danışmıyımdır. Bambulu kimi danışıram mənə burada. Biraz gülümsə və dik qal, dik, şux və dik Nə qal. deyəcəm mən? Bundan sonra dikməyəcək qalım. Anamla birlikdə hər birinizi salamlanmağa təkrar şadıq və istəyirdim ki, Victor Hugo'nun anası Hugo kimdir? rəhmətə getməmişdən qabaq deyir ki, elə bir şeir yazdı, anası yazıb. Anası yazıb şeir. Son nəfəsimdir artıq oğlum deyib, amma mən təbii ki onu Ölüb anası. qızıma çevirəcəyəm. Son nəfəsimdir artıq qızım Victor Hugo imzalı şeirimizi deyəcəyik inanımla Hugo. birlikdə. Anam deyir ki, Hugo'dan çoxla dərs öyrəndim mən. Mən. Mən dedim Hugo'dan dərs öyrəndim. Hugo'nu tanıyır ha. Onu bəsdir də. Görmüşəm axı Hugo'nu. Yaxşıdır onu bir şey yapın. Hugo'dan dərs almışam uşaqlar. Nə yaxşı? Anası ilə də oradaydım mən də. Gözümlə bağladım Hugo'nu, anasını. Elə yox da. İnandılar da, nə görürlər, nə Aynı bilmirlər. bəsdir də. Anamla birlikdə, ana biraz qarşıya gəl. Görmüşəm də, nə yemək yiyir. Son nəfəsimdir artıq qızım şeirini sizlər üçün səsləndiririk. Buyur ana. İndi mən deyəcəm son nəfəsimdir qızım. Artıq qızım. Son nəfəsimdir artıq qızım. Şeir belədir də, hə, gəl. Bəlkə yaxşı Ay, biraz olar, qarşıya gəl, gəl, biraz gəl. qarşıya Hara gəlim, axı qarşıya belə Ay gəlir. biz yaxşı görsünlər də. Mağlı yoxşuyum qabağa gələndə. Aynen. Artıq Son nəfəsimdir artıq qızım. Allah satsın mənim də adıma. Artıq son nəfəs. Son nəfəsimdir artıq qızım. Son nəfəsimdir artıq qızım. Bizi birləşdirən bir yol var idi. Son nəfəsimdir artıq qızım. O yol ki, heç vaxt getmədiyimiz, heç vaxt görmədiyimiz. Son nəfəsimə uyğun deyil axı heç bu. Adilən də sən. Son nəfəsimdir artıq qızım. Biz bir yol ilə başlayan hekayəmizi bir yolla davam elətdirdik. Qızım, bu nə qarası qəmlidir. Son nəfəsimdir artıq qızım. Amma sən deyirin ki, heç buna uyğun gəlmir. Gəlirdi, ora gəlir, hə, bilin. Biz ayrı-ayrı dünyaların insanları olsaq da eyni yolda birləşdik səninlə. Son nəfəsimdir artıq qızım. O dünyaları bu dünyalara gətirən, bu dünyaları o dünyaya gətirən və bizi bərabər qılan. Qızım, ona uyğun gəlmir axı. Mənim son nəfəsimdir artıq qızımı deyirəm, ona uyğun heç mi yoxdur. Bana zam verir orada, bu qız gedir öz içində. Son nəfəsimdir qızım artıq qızım. Bir dəfə mən sənə demişdim ki, biz ayrılacağıq. Dedə. Dedim, qutardı. Yox, sən deyirəm. Bir sürü şey deyirəm, bir dənə şey deyirəm. Son nəfəsimdir artıq qızım. Yadındadırmı o sözüm? Son nəfəsim də harda yadımda olacaq? Hadi də. Şöbənizin boyacım çıxıb gezim Allah'a and olsun. Son nəfəsimdir artıq qızım. Şeiri şey eləmə də. 2 ayın içində biz səninlə sevgili olmuşduq, xatırlayırsan. Son nəfəsimdir artıq qızım. Əl-ələ tutuşduğumuz o günlər bizi hər kəs qısqanırdı. Bir dəqiqə dayan, bir dəqiqə. Bu şeiri saxla bir dəqiqə. Ana burada hürür burada. Son nəfəsimdir qızı, son nəfəsimdir qızı. Qız danışır öz üçün, qız danışır öz üçün. Ana ölür axı, öldü görməcən oldu da o. Deyə son nəfəsim sonra qız tut götürün qulağını almır onu. Burada da şeirdir bu. Benim cevap ver. Allah ki çevirdim daha demeyeceğim. Bir abırtı şeirdir de arabadan tutup bana. Son nəfəsimdir qızım, son nəfəsimdir qızım. Qız öz üçün orada danışır. Axmağın qız axmaq ha. Sen deyinməsin olar bir şeirdə. Bu şeirdir axı. Son nəfəsimdir qızım artıq mən ölürəm. Mən sənin üçün yaşamağı gözə almışam ey yar. Hara gedə bilərsən məni atıb? Qarısanlığa. Son nəfəsimdir artıq qızım mən gedirəm. Şimdi sonra dair bir dənə axırda bir kələmədə bir söz dinə. Salamat getməsin, get də. Yox, yox. Bir dənə, yox. Son nəfəsimdir qızı artıq gedirəm, çox dardı. Heç vaxt sənə izin vermərəm.
Demə də mənə. Suriyə başdan alar. Qurtardı. Yo, de. O artıq son nəfəsimdir qızım artıq mən gedirəm. Gedə bilərsən ana. O axırı bu olmalıydı. Ruhun göylərə uçsun ana. Gördün? Bu da evlad. Sənin evlad başıma. Şeir yazan başıma ki sənin olsun. Ugodu, nədir? Kendir. Ay, Kül başıma. qəlbim elə inciyib ki səndən ana. Hı. Artıq göylərə uça bilərsən. Göylər səni çağırır ana. O, mənə. Ugo. Uç göylərə. Biz də görək ki uçmusan. Ana bezdanım. Sonuna yaxınlaşırıq ana. Zəhmət olmasa burada. Evlad ananı attı da dedi. Ana ölürsən cəhənnəmə hürmə orada. Beş şey dedi. Sözü belə gəldi də evladı. Uca dağlar başı qar olar. Ana orada zam verir kızı dağların başında gəzir. Mənə qalan yar olar. Aa. Dünya mənə dar olar. Başıma Anadan evlat. yenə olar. Zıbas beni. Ama ben basit Ne bas çıksa sen de bu ne şey bu? Şunu hiç kodu nerede o tabasını çevirir. Demirəm, bitti. Demə. Şeirimiz burada bitti. Anam deyir ki kızım heç belə duyğulanmamışdım. Oo, hiç belə boğulmamışdım əsəbdən. Şeirlə birlikdə qalın, şeirlə qalın. Mən şeirin təsiratı altındayam hal-hazırda. Ona görə çıxa bilmədim. Çıxmazsan. Mən Otur hər yerdə. birinizə ananızı sevməyi, ananızı çox istəməyi arzulayıram. Ana gedir, baxın məlir, gedirəm, gedib çıxa Dedi ki, bu bilmir. şeirdə ana necə də vəsf olundu. Hər kəs anasını qucaqlasın bu şeiri eşidəndən sonra. Hər kəs anasını bağrına bassın. Anasından bir öpücük alsın. Zırt öpücük verirəm hər gecə. Gördünüz necə anam məni çox sevir. Buradan əgər məni kim evlad eləmək istəyirsə, Get. Götürə Bu şeir bilərlər. deyəsən tez-tez Yəni- səni çox istəyirlər. ana sevgisinə, ana qayğısına ehtiyacım var. Hə.